Məlimə acımışam. Acımışam? Niyə yeməmsən sən yemək? Yemişəm, çox yeməyəm. Niyə yeməlisən çox? Acıyıram da. Acıyırsan? Nə yemsən gələndə? Gələndə mən sasqa yemişdim də. İstəyirəm, acımışam. Yenə acımışam? Hə. Dünən kimi mən də acıdım. Acın yenə? Necə elə bəs, oynamalısan ki, sonra evdə yemək yiyəsən də, bəs oynamasan? Acımışım da. Bir de sonra versən kapını açım, deyim ki, ana acımışım. Geçsin mənə pizza olsun da. Nə olsun? Pizza. Pizza nədir? Dünən keçimi. Dünən sənin dərsin yox idi axı burada. Necə eləyəyim? Yemək yeməsən, oynamayacaqsan? Yeməsən, oynamayacam da. Niyə? Yemək yesəm, onda acımayacam, rahat oynayacam da. Gücüm yoxdur, axı oynayam. Yemək yeyəndə adamın gücü olur, ha? Hə. Yaxşı.